Hicab müzakirə mövzusudur. Əslində hicab deyil, müzakirə mövzusu. Hamı qəbul edir ki, hicab yaxşıdır. Yəni, hicabın nəyi pis ola bilər ki? Ədəb, ərkan, iffət, heç nəyə də mani deyil. Özləri də bilirlər. Bunu izah etməyə artıq adam, belə deyək də, ehtiyac duymur ki, hicabın gözəlliyini təqdim eləyəsən, ya danışasan o haqda. Hamı bilir. Hamı bilir. Heç nəyə mani deyil. Bu, Avropada bir xanım deputat öz o milli məclislərində danışanda götürdü. Desin, Danimarkadaydı, haradaydı, səhv eləmirəmsə. Götürdü, hicabı taxdı. Dedi, bana nə dəyişdi məndə? Həmin adam anda. Hicab taxanda nə olur ki? Adamı geriləyir, ya savaddan uzaq eləyir. Nə dəyişdi ki? Elə həmən öz kürsüsündə çıxış eləyərkən bağladı, deyib, nə dəyişdi ki? Yəni, məsələ bu qədər bəsitdir, sadədir. Hicab heç vaxt inkişafa, tərəqqiyə mani ola bilməyib. Yəni, mani deyil və mani olmayıb. Əksinə, hicab ona görə vacib edilib ki, qadın cəmiyyətə çıxa bilsin. Evindəki hicab vacib deyil. Hicab onu deyir ki, qadını evdən çıxartsın bayıra. Hicab bunun üçündür. Məsələn, məhrəm-naməhrəm münasibətləri. Məhrəm-naməhrəm münasibətləri. Məsələn, birini deyim. Bir, məsələn, kişi həkiminə müraciət etməli. Qadın da qadın həkiminə müraciət etməli. Əks cinsin mütəxəssisinə müraciət edə bilməz. İstisna hal heç. Da indi yoxdursa başqa, ya o cür mütəxəssis deyilsə, həkim, məsələn, bir qadın həkim yoxdur ki, məsələn, bir kişi kimi mütəxəssis olsun, cərrah olsun filan. Onlar istisnadır. Onu da eləyə bilər. Amma birinci qanunumuz nədir? Qadın gərək qadın həkiminə müraciət eləsin. Kişi də gərək kişi həkiminə müraciət eləsin. Bu nə deməkdir? Bu o demək deyilmi ki, İslam deyir ki, qadınlar da hamısı oxumalı, həkim olmalı, qadınların ehtiyacı ödənsin. Bu, bunu deyir də İslam. Bütün sahələrdə belədir. İstər dərs deyəndə, sinifdə olsun, məktəbdə olsun, digər. Yəni, qadın müəllim olmalı, qadın həkim olmalı, qadın bütün sahələrdə. O yerə ki, qadın gedir, qız gedir, orada gərə onları qarşılayan qadın olsun. İslam dininin mahiyyəti budur. İndi bir qrup adamların əlinə bəhanə düşüb, görürsən ki, hicab əleyhinə nə bilim sözlər danışırlar.